Salam, idman xəbərləri ilə tanış olun. İspanya mətbuatı ilk dəfə Arda Turanın Barcelonadan alacağı illik qazancını açıqlayıb. Türkiyə yığmasının üzvü ilinə 8 milyon avro qazanacaq, ancaq bu məbləğ qələbəyə görə verilən mükafatlarla birlikdə 11 milyon avro deməkdir. Madrid Atletikasının 41 milyon avroya Barcelonadan satın aldığı Arda Turanın özünə bu məbləğdən yalnız 4 milyonu çatacaq. Çünki Arda bu pulun təxminən yarısını İspanya hökumətinə verməli olacaq vergilərə görə. Belə ki, İspanyada bu il qəbul edilən yeni qanuna görə 1 milyon dollardan artıq qazancı olan futbolçular aldıqları məbləğin yarısını vergi ödəməlidirlər.